Size de 3 tane deyirdiler. Ben... Legendiniz var idi. Ben Karabağ Asmanıyım. Bugün de subut edemiyorum. Sırf Karabağ olayım ve Karabağ'dan. Bu Karabağ'dan kimleri sıfat edemem? Bugün bir tane Cenab-ı Prezidentin ya Alebaşı Kamağından bir tane gösteriş versin ha. Gelin Erbağ. Paşinyanın arvadı orada təlim keçin. Ben burada inansam əzilirəm, utanıram. Özümə gələ bilmirəm. Paşinyan kimdir ki Paşinyanın ceyranı gəlsin orada at oynasın. Səsini kəsərəm bunların. Buraxsın məni. Ben mənim üstündən bir xəst çəkin. Onlar nə bilir Qarabağ nədir? Onlar nə bilir Al Nəcər bulağı nədir? Onlar nə bilir Ata Kişi yalı nədir? Onlar nə bilir Qaraçıl dərəsi nədir? Onlar nə bilir Bəhrəmli zonasında bağlar nədir? O dağlar, böyük oxur nədir? Anakirs nədir? Bunlar nə bilir bu nədir? Mən onun boynunda yaşamışam. O torpaqda böyümüşəm. Bizə xalqımızın Heydər Əliyev kimi oğlu lazımdır. Ulu önlərin prezidentliyi altında, rəhbərliyi altında böyümüşəm. Onu nəhs gəliyəm mən. Burax da mən, vətənlə vətənpərverisin. Danışmırsınız, mənim üstümdən xət çək. Çək bu oğlan deyir onu. 56 yaşım var, gör onları. Bütün dünya subut edirəm yayıq. Allah rəhmət eləsin bu bariz. İbrahimova. Kaş onun yanında mənim kimi bir insan olaydı. Görəydim o sağ qaydır yayıq.